Sentyabrın 8-də saat 17:30-radələrində Xaçmaz rayonu Yeni Həyat qəsəbəsində 43 yaşlı Turabova Aynura Abdullah qızının kəsilmiş deyilmiş xəsarətlərdən ölməsi və onun həyat yoldaşı 41 yaşlı Turabov Şamil Mirzəbəy oğlunun xəsarətinin olması barədə polisa məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, Şamil Turabov xəstəxanaya yerləşdirilib. İlkin məlumata görə cinayət hadisəsi tərəflər arasında olan münaqişə nəticəsində baş verib. Araşdırmalar davam edir.